kim desə ki, yadda saxla qardaşım, müəyyən bir hədd var, say, ədəd, məhdudiyyət. Bundan sonra kitabın bağlandı, biz deyirik ki, Allaha cürət eləmisən. Cürət eləmisən Allaha. Allah haqqında bilmədiyin şey danışmışsan. Ən böyük günaha düşmüşsən sən. Niyə? O deyirlər, bəzən, sən, və salam, sən neyin edin sən? Bu qədər artıq bəsdir, buradan o yana yoxdur. Cürət eləmiş Allaha. Peyğəmbər aleyhissalatu vesselam deyir ki, İnna Allaha yaqbalu tövbətəl abd mə ləm yuğarğir. Hədisdir, nə deyirsən, səhih hədisdir. Allah Taala bəndəsinin tövbəsini qəbul edir, mə ləm yuğarğir. Qarqara halına çatmayınca. Qarqara halı yuğarğir. Vallahi ruh artıq, yəni ruh çıxır səndən. Gəlib boğaza yetişir, o insan səs çıxardır, xırıltı. Bax, odur. Bunu etməyincə deyir, Allah Taala bütün bəndəsinin tövbəsini qəbul edir. Alimlər buradan götürüb deyiblər ki, gedmişsən həkim yanına, diaqnoz qoyub sənə. Deyibsən, sən xərçəngsən, məsələn. Sən 2 saat ölümün var. Hətta düz olsa da. Alimlər deyiblər ki, tövbə səhihdir, vallahi. Hə, bilirsən, mən 2 saatdan sonra ölürəm mən. Yaxud bir gün, yaxud 2 gün indi misal üçün olur belə deyilir. Doğrudan da ölür, yəni bu, o xəstəlikdədir ki, o xəstəlikdədir ki, bu öləcək. Biz deyirik ki, hədisin haqqını ver, qardaşım, hədisin haqqını ver. Mələm, yuxarı xeyir, qardaşım. Sən tövbən səhihdir sənin, get tövbə elə. Aydın daxı. Bu bir. İkinci, bir dənə şərti var tövbənin. Yəni, vaxtdan, cəhətdən, yəni, günəş məğribdən doğmayınca, yəni, qiyamət günü baş verdisə, tövbə gecdir. Vallahi, bundan əlavə, bu iki şeydən başqa, bu həyatda kimsə sənə düşdüyün halından asıl olmayaraq, günahının mundarlığından asıl olmayaraq, günahının ədədindən asıl olmayaraq, günah olur iki cür, çirkinliyi, mundarlıq və ədəd. Çirkinliyi, mundarlıq şirkdir. Bundan o yana yoxdur. Kim gün ayda bilər ki, şirkdən daha mundardır? Şirkdir. Yəni, sən məxluqu xaliqə bərabər tutdur, ortaq tutdur. Bundan o yana böyük günah yoxdur. Və var ədəd, say. Milyard. Milyard, əxi. 100 yox, səni kimi yox. Soruşsam ki, Rəşad, soruşsam ki, bəs qardaşım, nə qədər eləmişsən tövbəni pozmuşsan ki? Bəlkə 100 dəfə. Ay, 100 nədir? Aydın. Nə demək istəyirəm, axı? Milyard! Bu iki şey yoxdur ki, qarqara. Günəş çıxmayıb ki, yaşayırsan ələm, yox? Bəsdir, qardaşım, milyard! Halbuki sən çata bilmərsən, sən ömrün çatmaz o gün ailəməyə. Sən günahın mundarlığından və ədədindən asılı olmayaraq tövbə, nasuh tövbə etsən bu dünyada ölsən, Sən nə qəbirdə, nə bərzaq həyatında, qiyamətdə, cəhənnəmdə əzab çəkməyəcəksən. Yoxdur sənə əzab. Heç bir diyarda yoxdur sənə əzab, bax, öləndən sonra. Əzab yoxdur nə deməkdir, axı? Qardaşım, sən bağışlanmısan. Bağışlanmısan nə deməkdir? O günahlar ki, var, heç əyləmişdin. Olar, silinib. Hətta yoxdur ki, hesab olunsun. Niyə eləmişsən? Silinib, qardaşım. Bildin nə demək istəyirəm, axı?